Bir məsələn qeyd edeyim. Bəzi insanlar yəni elə bilirlər ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisi ki var deyib ki, "İnna lillahi 99 ismən." Allahın 99 adı var. Kim sayarsa cənnətə daxil olar. Və elə biliblər ki, yəni burada yəni cənnətə daxil olmaq üçün sadəcə saymaq kifayət edir. Sadəcə saymaq kifayət edir. Və görürsən, bəziləri yəni kitab tutur, yəni dəftər tutur, əzbərləyir bu isimləri. Yəni əzbərləyir, elə bilir ki, yəni saymaq bəs edir cənnətə girmək üçün. Və hətta bəziləri yazıb, yəni ciblərini saxlayıb əzbərləyirlər. Yəni bəzi müsəlmanlar. Və bu səhvdir. Yəni bu xətadır. Yəni ümumiyyətlə Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, "Mən əhsaha" kim o adları sayarsa, ihsa sözündə məqsəd nədir? Yəni saymaq sözündə yəni murad nədir? Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm nə demək istəyib? Ona görə alimlər deyiblər ki, yəni kim adları sayarsa, mənası odur ki, həfizaha. Birincisi odur ki, əzbərləyərsə. Kim bu 99 adı əzbərləyərsə. İkinci odur ki, mərifətu mənəhə. O adların mənasını bilərsə. 99 adı əzbərləyər və o adın mənalarını bilər. Yoxsa ki, bəzi müsəlmanlar görürsən, Allah Taala'nın yəni çox təəssüflər olsun, adlarını əzbərləyir. Yəni Əl-Qahhar, Əl-Vədud, Əl-Bər, Əl-Rahim əzbərləyir və soruşanda ki, nə deməkdir Əl-Qahhar bilmir. Soruşanda Qafur, Allahın ismidir. Nədir mənası bilmir. Yəni burada məqsəd bu deyil. Yəni sən boş quru əzbərləyəsən, mənasını bilməmək şərti ilə. Yəni burada məqsəd bu deyil. Ona görə yəni birincisi odur ki, əzbərləyəsən, ikincisi mənasını biləsən və üçüncüsü əl-əməlu bi miqtadəhə. O adın tələb etdiyi şeylə əməl edəsən. O adın tələb etdiyi şeylə əməl edəsən. Məsələn, yəni nə deməkdir? Yəni adın tələb etdiyi şeylə əməl etmək, yəni insan bilsə ki, əzbərləsə Ər-Razzaq ismi misal üçün əzbərlədi və bildi ki, mənası ruzu verəndir. Və tələb etdiyi şey odur ki, bu adın misal üçün Ər-Razzaq isminin, yəni sən ruzini Allahdan başqasından istəməyəsən. Sən ruzini Allahdan başqasından istəməyəsən və Allah haqqında suizəndə olmayasan, yəni ruzinin daralmasını görüb haramlara əl atmayasan. Misal üçün, yəni bu hamısı bu adın altında olan, yəni bu adın tələb etdiyi şeydir. Həmçinin və ya misal üçün Allahın Əs-Səmi ismi, eşidən, Allah Taala eşidəndir. Bu adı əzbərlədin və mənasını bildiyin ki, eşidən deməkdir və sonra tələb etdiyi şeyi əməl edəsən. Yəni tələb etdiyi şey bu adın odur ki, yəni əgər Allah Taala eşidəndirsə, Əs-Səmi'undursa, deməli sən nə pis sözlər danışmamalısan, qeybət etməməlisən, nəmmamlıq etməməlisən ki, Allah Taala eşidir. Yəni Allahdan qorxmalısan ki, Allah Əs-Səmi'undur, bütün səsləri eşidir və qiyamət günü bir gün cavab verəcəksən. Ona görə və beləcə bütün adların, yəni 99 adın əzbərləyib, mənasını bilib və tələb etdiyi şeyləri əməl etsən, inşallah ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyi, yəni sözə daxil olarsan ki, kim sayarsa artıq cənnətə daxil olar. Ona görə, yəni, dördüncüsü də odur ki, necə ki, alimlər qeyd edir, yəni birincisi əzbərləmək, ikincisi mənasını bilmək, üçüncüsü tələb etdiyi şeyləri əməl etmək, dördüncüsü də bu adı bu adla dua etmək. Misal üçün, əzbərlədinsə Ər-Razzaq ismini, artıq bu adla çağırırsan Allah, Ya Razzaq. Misal üçün, əzbərlədinsə Ər-Rahim, artıq bu adla çağırırsan, Ya Rahim, İrhamni, Ya Razzaq, Ruzuqni və s. Aydın oldu, yəni bu dörd dənə şey, yəni ihsa sözünə daxildir. Yəni kim o adları sayarsa, sayarsaya bu dörd dənə şey daxildir. Ona görə bunu yəni fikir verin. Yəni diqqət edin, çünki Allah təbaraka və təala buyurur ki: "Vəlillahi əsmaul husna fəduuhu biha." Allahın 99 Allahın gözəl adları var və Allahı o adlarla çağırın. Və çağırmaq da dördüncü şərtdir. Birincisi əzbərləmək, ikincisi mənasını bilmək, üçüncüsü tələb etdiyi şey əməl etmək və dördüncüsü də o adla dua eləmək. Fəduuhu biha. Allahı o adlarla çağırın. Və bu ayə də dəlalət edir ki, Allah təbaraka və təala o adlarla çağırılmalıdır.